Şahid Əbdülkərimov, komissiyanın səsləməli, ifa edir. 4-cü sinif şagirdi İsmayılova Aynur.
Yəqin ki, sizin üçün də maraqlı olar. Gəlin izləyək. Sağ ol, Beynəmələ. Sağ ol, tələbələrinə qayıbçıyır. Tələbkar, Karelinin örmədən qazanmışdır mərməli. Zamanlı, yaralı gələcəkdən yaxşı olmaqdır. Arz edirəm ki, Allahın uzun ömrünü, can sağlığı üçün işlərini mərməli edəmiz edin. Hoş bakmaq. Mən də burada bu anlar işləyən vaxtlar dərs sınıfı işləyəm. Bir an mən də təyin olmuşdur. Bu çox işinə sevilən dərslərdir, məlumatdır. Və bir məqam ki, gəlir mənə soruşur. Hal-hazırda da görürsünüz ki, onun yetirmələri yaxşı şahidlərdir var. Onun sonra qalır, bilirsə, dərs ocaqlarına da gəlir. Və mən də anlam ki,
burada iştirak edir və bir musiqi nömrəsi sizə təqdim edəcək. Bir kərə qalxan bayraq, bir daha yerə inməz.